Azərbaycan ordusunun azad olunan ərazilərdə gənəmat götürdüyü 2000-dən çox avtomobilin nömrə nişanları, müharibə cinayətləri, o cümlədən döyüş bölgəsindən uzaq olan ərazilərin raket zərbələrinə məruz qalması, dinc sakinlərin qətli yetirilməsi və yaralanması, Azərbaycan ərazisinə atılan İskəndər M raketinin qalıqları barədə faktları özündə birləşdirən hərbi qənimətlər parkı. Bu məkanın Azərbaycanın Qara Qabağ müharibəsindəki qələbiyyətini özündə təcəssüm etdirir. 5 hektar ərazinə hətdən yer Bakının Xətay rayonunda yerləşir. Park bu gündən etibarən vətəndaşların ziyarətinə açıq elan olunacaq. Beləliklə vətəndaşlar 44 günlük Vətən müharibəsinin nəticələrini daha yaxından görə bilərlər. Ziyarətçilər parkı gəzərkən Azərbaycan ordusunun gücü, qüdrəti, yəni ümmlikdə misilsiz qəhrəmanlığı sayəsində düşmən tərəfindən əldə etdiyi öz yeriyən artilleriya qurğularını, müxtəlif çaplı topları, mina atanları, zenit qurğularını təqdim edilən eksponatlar arasında on sənəddən ibarət müdafiə sistemini, sığınacaqları, hərbi kazarmalarını sərdi biləcəklər. Qeyd etdik ki, ziyarət pandemiyaya qarşı profilaktik tədbirlərə uyğun olaraq təşkil ediləcək.